Salam, xoş gördük. Yenidən sizinlə həmişə olduğu kimi mənəm. Həkim, psixoterapevt, yalan və bədən dili üzrə ekspert Elnar Rəhimov Dambovski. Bugünkü mövzumuz olduqca maraqlıdır. Ekranlara yaxın əyləşin. Söhbət açacağım ki, nəyə görə daha yaşlı, 50-dən yuxarı mı deyək, 60-dan yuxarı yaş mı deyək kişilər cavan xanımlara meyillidir. Xüsusilə evli kişilərdən söhbət gedir. Bu qadınların çox vaxt verdiyi suallardır və bu suallara cavab axtarmaq istəyirlər. Adətən burada cavan xanımlara meyillik edir deyəndə 10-15 yaş kiçik xanımları nəzərdə tutmuram. 25 yaş və ondan daha yuxarı və yaxud da 30 yaş ondan daha yuxarı, yəni ən azı 20 yaş və ondan daha yuxarı. Nəyə görə yaşlı kişilər cavan xanımlara daha çox meyil edir? Birinci səbəbi bu şuur altından gəlir, biolojidir. Bioloji səbəb nəyə görə burada qeyd edirəm? Çünki xanımlarda hardasa 35 yaşdan sonra demək olar ki, reproduktivlik şansı azalmağa başlayır. Düzdür, daha irəli yaşlarda da ana olan xanımlar var. Əgər sağlamsa ona bir sözüm yoxdur. Amma faktiki olaraq 55-56 yaşlarında artıq təxmini xanımlar menopauzaya girirlər. Yəni artıq aybaşı siklindən kəsirlər. Yəni bu təbiətin qayda qanunlarından biridir. Lakin kişilərdə isə bu belə deyildir. Kişilərdə cinsi problemlər sadəcə yaşlaşdıqca yaşlılıqla əlaqəli meydana gələn xəstəliklər əsasında yarana bilir. Yəni ki, cinsi zəiflik ümumiyyətlə əlavə bir problem deyil, ümumiyyətlə qadınlar üçün də əlavə bir problem deyil, amma kişilərdə xüsusilə əlavə bir problem deyil. Məsələn, kişilərdə şəkər xəstəliyi varsa, ürək qandamar xəstəliyi varsa, deyək ki, yüksək təzyiq varsa, infeksiyalar varsa, prostat vəzini iltihabı və yaxud da şişləri varsa, psixoloji səbəblər varsa, davranış pozuntusu varsa və bu zaman nədir? Cinsi zəiflik meydana gələ bilər və yaşlaşdıqca da bu xəstəliklər artdıqca elə onun səbəbindən meydana gəlir. Amma deyək ki, yaşlı kişidir, sağlamdır. Heç bir xəstəliyi yoxdur, o elə adamlarda artıqca 75-80 yaşına kimi cinsi aktiv olurlar, üstəlik cinsi münasibət zamanı övladları da olur bu kişilərin. Başa düşürsünüzmü? Yəni, burada mən nəyi nəzərdə tutdum əslində bioloji səbəblər deyərkən? Kişi artıq bilir ki, bu cavan qadın bir mənalı olaraq, yəni uşaq dünyaya gətirməyə qadirdir. Yəni, daha aktivdir, daha energetikdir və nəsil vermə qabiliyyətinə sahibdir. Yəni, elə buna görə də yaşlı kişiləri cavan qadınlar çəkir, yəni, özünə. Ona görə də yaşlı kişilər cavan qadınlara meyil edir. Bu, bioloji səbəbidir. İndi gələk digər səbəblərə. Adətən digər səbəblər hamısı psixolojidir. Bunlardan biri aşırı kontroldür. Əgər bu yaşlı kişinin həyatda xüsusi bir yerdə, pozisiyada hörməti yoxdursa, heç kim onun necə deyirlər sözünə baxmırsa, onu hər kəs tanıyırsa, artıq deyək ki, böyük yerlərdə hörməti yoxdursa, özündən bir cavan xanım üzərində hakimiyyət quraraq, ona görə cavan xanım ki, cavanların təcrübələri az olur və biraz da imkanlıdırsa, onu istədiyi şəkildə nə edə bilir? İdarə edə bilir, ona istədiyini elətdirə bilir. Bu səbəblərdən biridir. Digər bir səbəb, adətən bunu daha çox özgüvəni aşağı kişilərdə olur ki, özlərini dəyərli hiss eləmək üçün, özlərini təsdiqlənmiş hiss eləmək üçün, özlərini daha işə yarayar bir insan hiss eləmək üçün özündən daha cavan qadınlarla münasibət qururlar. Bir digər səbəbi ölüm qorxusu ilə əlaqəlidir, yəni lazımsızlıq duyğusu ilə əlaqəlidir ki, vaxt gələcək, artıq o yaşlı olmayacaq və heç kim ona necə deyirlər fikir verməyəcək. Düzdür, bunun da altında müəyyən dərəcədə dəyər görmək yatır, amma bu tam olaraq özgüvənsizlikdən yox, yaşlılığı qəbul etməməkdən irəli gəlir daha çox. Bunun da altında əsasən ölüm qorxusu yatır. Yəni, sanki bu özündən cavan xanımla münasibət quraraq artıq özünü yenidən neynəyir, cavan hiss eləyir, özünü yenidən energetik hiss eləyir, bəzən elə belə də olur. Yəni, bu, dediyim kimi, kişilərin xanımlarla, cavan xanımlarla münasibət qurma, sevgili münasibətləri qurmasına səbəb əsas, necə deyirlər, bu meyarlardır. Lakin kənara çıxma hallar da vardır ki, əgər insan doğrudan da
narsistisə və yaxud da psixopatsa, sosiopatsa, yəni o onlarda ümumiyyətlə limit yoxdur. O yaşlılarla da münasibət qura bilər, cavanlarla da münasibət qura bilər, hətta uşaqlarla da münasibət qura bilər. Yəni ki, yəni artıq qanunları da poza bilər. Yəni bu kateqoriyaları ayırt eləmirəm mahiyyətən onlara. Təbii ki, narsistik keyfiyyəti olan kişilər də var. Yəni hər narsistik keyfiyyəti olan kişilər bu o deməkdir ki, narsistik şəxsiyyət pozuntusudur. Yəni bunlar fərqli-fərqli şeylərdir. Yəni xanımlar, suallarınıza cavab olaraq budur məsələ. Təəssüflər olsun ki, diqqətinizə görə minnətdaram. Sağ olun.